öz həyatı var, yəni Türkiyədə yaşayır, təhsil alır. Yenə də ona deyirsin, vaxtında evə gəl, bunu elə, mama qurban, bunu elə. Yəni ki, iradlarınız olur mu? Əlbəttə ki, vaxtında evə gəl bizim o bir, yəni bir böyük bir problemimizdir. Atası zəng gəlir ona həmişə saat. Bizdə məsələn saat 4 olur, onlarda saat cəmisi 2-dir də Türkiyədə. İndi artıq 1 saat fərqimiz var. Atası görürəm ki, səhərə qədər zəng gəlir, səhərə qədər onu kontrol altındakı ara getdi, hardan gəldi. O cihadın elə bir getdiyi yeri yoxdur. Kinoya gedə bilər cihad. Amma yenə də narahat. Dostları ilə bəli, belə ya da ki, nə bilim, çox danışmaq istəmək, mənə zəng edib belə deyəcək. Gör nə deyəcək mənə. Nismey mənə deyir. Mənə özvə reyting düzəltmə deyir. Məndən danışma. Ya, yalandan orada deyir, məndən danışıb, yalandan hələ bir ağlayırsan da. Ay, deyirəm, ay, köpək oğlu, nə üçün yalandan ağlayıram? Darıxıram sənəcə ağlayıram da. Deyir ki, yalandan orada özündən deyir, bilirsən deyir, sən nəsə özvə deyir, reyting qazanma mənim vasitəm. Məndən ümumiyyətcə danışma. Demişəm, yaxşı, sənlə ona görə heç nə demirəm. Danışırsın. Cəhad heç nə danışmıram sənlə. Bülent xanım, nə vaxt görüşürsünüz? Yəni, tez-tez mi görüşürsünüz, gedirsiniz, Cəhad gəlir? Demək olar ki, çox yanında oluram, tez-tez gedirəm Türkiyədə. Mənə belə deyir, evə girən ki, biraz güldürüm də siz, belə deyir mənə. Səni mən dünən yola salmadım. Deyirəm, dünən yox, bir aydır gezmişim. Yox, mənə gəlsən dünən getirsən. Buradan deyir, çəmədanlarımı yığıram, yola sararam səni, pəncərədən girirsən. Otur, deyir, evin zadın yoxdur sənin Bakıda, otur evdə də. Deyirəm ki, yox, cahat, istəyirəm sənə yanında olum da. Bax, belə, nə bilim, oğlandı da. Bəli, indi baxaq ekrana. Birdən o olaraq. Təsəvvür edirsiniz, olar mənim şey. İnan bilmərəm. İnan bilmərsiniz. Cəhad danışar, inanmıram. Yaxşı, gəlin, bax, görün nədir o. Cəhad danışmasa da görən nədir. Buyurun. Nədir? Bu nədir? İstədiyin vaxt gəlirsən, istədiyin vaxt gəlirsən. Saat 2-də, 3-də evə gələ bilməzsən. 12 tamamda evdə olun. Bunu bizə hazırladı və göndərdi. Bəli, bunu bizə hazırladı, göndərdi, biz xayiş elədik ki. O, mən ölmüşdüm gülməkdən, patrukalarıma da göndərmişim, rəfiqələrim ölmüşdə, biri zəng gəlmiş ki, ağlayıram, deyir burada gülməkdən. Doğrudan bunu, mən görürəm ki, mən danışam, deyinirəm, o da çəkir məni. Mən də başa düşmək, özü görürüm, nə əcəb cahatdan susur məni çəkir. Görür necə düzərdib, özü rejissorluq eləyib, bir də göstərim xayiş eləyib. Görmüşsünüz bunu? Bir də zəhmət olması göstərək. Bu nədə istədiyin vaxt gəlirsən, istədiyin vaxt gəlirsən. Saat 2-də, 3-də evə gələ bilməzsən. 12 tamamda evdə olun.